ağlar. El köçel sənə dağlar. Tut edim yar əlindən çıxedim.
bahçeyi onlar bilirdi. Bilmeyirdi yanına da. Yardımda da. Bir yardıma salın yoksa. Qədər bilağında ya, qurbət elində ya, abacan yazı müradimi, öz ağım məni. Hər gələr mürəkkəb, meşələr qələm, mullələr yazdıqca, dərdim var məni. Sən baxma ki, filmiz, elə bir xəyələ.
Oh,